İyunun 28-də polisin müsavat partiyasının mənzil qərargahına müdaxiləsi nəticəsində həmrəliyi marafonunun baş tutmamasına baxmayaraq onun təşkilatçıları siyasi fəalların cərimələrinin ödənilməsi üçün vəsait toplanılmasını davam etdirəcəklər. Bu barədə marafonu təşkil edən Repressiyalar və İşgəncələr Əleyhinə Komitənin koordinatoru Oktay Gülalıyev bildirib. Onun sözlərinə görə, marafon Azərbaycan Xalq Cəbhəsi Partiyası lideri Əli Kərimli müsavat partiyasının ofisi önündə saxlanıldıqdan bir saat sonra dağıdılıb. Aksiyada məqsəd qanunsuz və ədalətsiz olaraq inzibati qaydada cərimələnmiş adamlara yardım etməkdir. Ötən ilin noyabrından 60-dan çox adam təxminən 11 min manat cərimələnib. Üstəlik, adamları təkcə etiraz aksiyalarında iştiraka görə yox, həm də Şəhidlər Xiyabanını kollektiv ziyarət etdiklərinə, həbsdə olan fəalların işləri üzrə proseslərə getdiklərinə görə cərimə ediblər, deyə Oktay Gülalıyev bildirib. Kanalımıza daxil olan məlumata görə Mingəçevir stansiyasında yanğın baş verib. Hadisə yerinə təcili tibbi yardım maşınları və Fövqəladə Hallar Nazirliyinin yanğından xilas etmə qüvvələri cəlb olunub. Həmin görüntüləri təqdim edirik. Qardaş, işləyən qurum varsa, yeganə qurum o da polisdir. Başqa heç bir qurum işləmir. Bugün Azərbaycan İstilik Elektrik Stansiyasının transformatorunda nasazlıq yaranıb və dərhal aradan qaldırılıb. Bunu Azərenerji Açıq Səhmdar Cəmiyyətinin media mərkəzinin rəhbəri Teymur Abdullayev deyib. Abdullayevin sözlərinə görə, Respublikanın elektrik enerjisi təchizatında heç bir problem yaranmayıb. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, stansiyada xırda texnika hadisə olub. Heç bir ciddi müdaxiləyə ehtiyac olmayıb. Hadisənin qarşısı dərhal alınıb və problem aradan qaldırılıb. Heh, buyurun. Bu da remont. Remont qutarmayıb, yanğın yenə də davam edir. Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinin rəis müavini vəzifəsinə təyinat olub. Bununla bağlı müvafiq əmri baş prokuror Zakir Qaralov imzalayıb. Əmrə əsasən bu vəzifəyə Fuad Rəsulov təyinat alıb. O, bundan əvvəl idarənin əməliyyat təminatı şöbəsinin rəisi işləyib. Qeyd edək ki, uzun illər baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinin rəis müavini vəzifəsində Əli Nağıyev çalışıb. Prezident İlham Əliyevin 20 iyun tarixli sərəncamı ilə Əli Nağıyev Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi təyin olunub. Bakı Şəhər İcra Hakimiyyətinin inzibati binası təmir olunacaq. Artıq binanın təmiri ilə bağlı tender elan edilib. Təmir bərpa işlərini həyata keçirəcək şirkət qarşısında tarixi binanın xarici və daxili görünüşünə xələl gətirilməməsi əsas tələb kimi qoyulub. Xatırladaq ki, bina Bakı Şəhər Dumasının sifarişi ilə 1900-1904-cü illərdə Polyak memar Yosif Qaslavskinin layihəsi əsasında barokko üslubunda tikilib. Bu, memarın son əsəri olub. Bina Nazirlər Kabinetinin 2 avqust 2001-ci il tarixli 132 nömrəli qərarı ilə ölkə əhəmiyyətli memarlıq abidəsi kimi qeydiyyata alınıb.